Bu gün sizlərin dəstəyinizə ehtiyacı olan Masallı rayon sakini İmanov Təbriz Sülh oğludur. Təbriz 2016-cı ildən kəskin leykozdan əziyyət çəkir. Təbrizin anası Mədinə xanım deyir ki, 5 ildir ki öz vəsaitləri hesabına müalicə etdirirlər Təbrizi. Lakin indi əllərində pullarının qalmadığını, Təbrizin ağrılarının isə artdığını deyir. Kənd sakinləri Təbrizə dəstək olaraq 10.000 manata yaxın pul yığa biliblər. 500 manat da rayonun deputatı Məhşur Məmmədov verib. Lakin ailəyə bundan sonra 72.000 manat pul lazımdır ki, Təbriz əməliyyat olunsun deyə. Təbrizin anası onu da qeyd edir ki, Təbrizə bir həftə ərzində ilik köçürülməlidir. Əks halda daha ağır nəticələr ola biləcəyini deyir. Təbrizin balaca bir gül balası da var. Mədinə xanım üzünü Azərbaycanın xeyirsevər insanlarına və ölkə başçısı İlham Əliyevə tutaraq yardım istəyir. Biz də ümid edirik ki, 44 günlük vətən müharibəsində birlik göstərən xalqımız bu işdə də öz həmrəyliyini nümayiş etdirəcək və ailəyə öz yardım əlini uzadacaq. Mən İmanova Mədinə, Masallı rayon Xırmandalı kəndində yaşayıram. Mənim oğlum İmanov Təbriz kəskin leykoz xəstəsidir. 5 ildir bu xəstəlikdən əziyyət çəkir. İndi həkimlər deyir ki, bunun ilik köçürülməsi olacaq. O ada heç cürə imkanım yoxdur, imkanımız yoxdur. Mənim balama kömək olub, kəndim kömək eləyib, deputatlarımız köməklik eləyib. Sağ olsun, Xudayar müəllim, deputatımız Məşhur müəllim maddə cəhətdən bizə kömək eləyib. Yenə də məbləği çox böyükdür. 82.000 məbləq deyib həkimlər. O adam mənim heç cürə gücüm çatmır. 10.000-imiz var, qalan məbləği heç cürə toparlaya bilmirik. Gücümüz yoxdur. Xahiş edirəm siz Azərbaycan xalqından. Bacılarım, qardaşlarım, nə olar, mənim balamın bir də balası var. Nurayı var, istəmirəm atasız böyüyə. Xahiş edirəm, mənə yardımcı olun. Prezidentimiz İlham Əliyevdən, Mehriban xanımdan, mənim Təbrizimə dəstək olun. Yalvarıram sizə, el qızıyam. Azərbaycanın iki doğulanları. İstəmirəm, balamı itirəm. Balama əlac var, mənə kömək eləyim. Təbrizimə kömək eləyin, əqaqası, balaca balası var, Nurayı var. İstəmirəm, atasız böyüyəm. Əziz qardaşlarım, imkanlı qardaşlarım, imkanlı bacılarım, sizdən xahiş edirəm, Təbrizimi sağlamlığına qovuşdurun, kömək eləyin mənə. Həkimlər deyir ki, təcili əməliyyat olunmalıdır. Məşhur müəllimə eləmişəm, yardımcı olub, 500 manat. Xudayar müəllim deyir, o adam müraciət eləmişəm, o da 500 manat köməklik olub. Kəndimdə cəmaatımız yığıb, kömək eləyiblər. Heç cürə yenə o məbləği toparlaya bilmirik. Xahiş edirəm. Qardaşlı, imkanlı qardaşlarımla, bacılarımla, mənim Təbriz balama kömək olsun. İlik köçürülməsi. İlik köçürülsə, balam yaşayacaq. Az müddətdə həkimlər vaxt qoyub. Təxmini nə qədər vaxt qoyublar? Bir həftə. Malicəyə indi götürüblər, donur köçürülməlidir. O adı heç cürə imkan yoxdur, imkanım yoxdur. 5 il özümüzün imkanı olub eləmişik. İndi heç cürə məbləği yığa bilmirik. İlham Əliyevdən xahiş edirəm, Mehriban xanımdan xahiş edirəm. Mənim balama yardımcı olsun, mənim balama kömək olsun, mənim balam bu xəstəlikdən əziyyət çəkir. Ayağa durmasında yardımcı olsunlar. Mən Quliyev Sadıq Şakiroğlu, Masallı rayon Xırmandalı kənd sakiniyəm. Yəni bir kətçi olaraq bu insanın ağrısına, acısına biganə qalmaq istəmədim. Bu yardımsevər kampaniyaya qoşulmaq istədim. Bütün insanlara, bütün xeyirsevər insanlara bildirmək istəyirəm ki, bu qardaşımıza kömək olun. Allah xatirinə bu balaca balası atasız qalmasın. Kimin gücü nəyə çatırsa Allah xatirinə bu ailəyə, bu evə
kömək olun. 1 manat, 2 manat, kimin gücünə əl çatırsa Allah xatirinə, İmam Hüseyin xatirinə, Peyğəmbər xatirinə, bizim diyarımız İmam Hüseyinçilər diyarıdır, Əli diyarıdır, Peyğəmbər diyarıdır. Allah hamımıza kömək olsun qardaşım. Siz də bu qardaşı əlinizdən nə gəlsə kömək olun. Leykoz xəstəliyindən əziyyət çəkirəm. İmkanı şəxslərdən xahiş edirəm, mənə dəstək olsunlar, əməliyyatda kömək olsunlar, çox böyük əməliyyat gözləməli. Hal-hazırda durumum pisdir, çox çətindir, kəskin ağrılar, kəskin sümük ağrıları, yəni leykoz xəstəsi bilərlər nətər xəstəlikdir. Mehriban xanımdan dəstək gözləyirəm, xahiş edirəm. Yalvarıram ki, mənə kömək olsun bu əməliyyatda.